Nigeriyada lassə qızdırmasından ölənlərin sayı 2019 nəfəri ötüb. Ölkədə keçən ilin statistikası yayımlanıb. 2023-cü ildə Nigeriyada heyvanlardan insanlara keçən və ölümlə nəticələnə bilən lassə qızdırması səbəbindən 219 nəfərin öldüyü bildirilir. Nigeriya Xəstəliklərə Nəzarət Mərkəzi tərəfindən edilən açıqlamada ölkədə 2023-cü ildə lassə qızdırması epidemiyasının paytaxt Abuja ilə yanaşı 28 ştatda yayıldığı bildirilib. Qeyd edilib ki, ötən il ərzində 8978 şüpheli lassa qızdırması hadisələri aşkar edilib, onlardan 1227-si təsdiqlənib. Epidemiya səbəbi ilə 219 nəfər isə həyatını itirib. Qeyd edək ki, Nigeriya hökuməti 2023-cü ilin fevralında lassa qızdırılması yayılması ilə əlaqədar olaraq fövqəladə vəziyyət elan edib.